Bəli, studiyada o avuhavadan istədim ki, biraz da izləyiciləri bu atmosferə daxil edim. Həmkarların bəyənmədiyi, amma ürəkdən izlədiyi, baxdığı, güldüyü, sevdiyi bir çox layihənin yarandığı ofisdəyəm indi. Çünki məhz burada, bu kresloda Oqtay müəllim əyləşirdi. Düz bir il ötür ki, biz Oqtay müəllimi itirdik. O gündən, o faciəvi gündən bir il artıq ötür. Biz isə çox yaxın bir zaman çərçivəsində xəbərətər heyəti olaraq bu ofisdə iclasdaydıq. Və mən sonuncu iclasda da gec olduğu üçün və həkim randevum olduğu üçün gözləyə bilməyib getmişdim. Və nə yaxşı ki, o vaxtı kaş bilərdim ki, bu yazını yazanda mən bunu düz bir ildən sonra gəlib burada ürək ağrısı ilə oxuyacağam. Oqtay müəllimə belə bir yazı yazdım, qoydum. Çünki telefonuma cavab vermədi. Bilirdi ki, gözləməyəcəm, gedəcəm. Mən o iclasda hər nə bir vacib idim. WhatsApp-a yazdım. Həkimə gecikirəm. Efir əla idi. Siz lap əlasız. Mən lap əlayam. Sizi sevirəm. Yəni, bu gün bu masada heç nə ilə toxunmaq istəmirəm, çünki hər şey necə var, elə də qalıb. Bu gün həmin o həyatınıza daxil olan yarışmaların, verilişlərin, reality şovların, efirlərin, serialların, filmlərin yaradıcısı və bugünkü gündə hər yerdə yeri görünən, hər kəsin də üzündə bir sevinclə, təbəssümlə yad etdiyi bu masanın bir ömür boyu sahibi Oqtay müəllim Əliyevin il dönümüdür. Dünyadan köçməsinin il dönümüdür. Mən istədim ki, izləyiciləri bir qədər bu otağa da gətirərək onun da ruhunu şad edin. Çünki burada olduğunu bilirik. Yanımızda olduğunu bilirik. Və necə ki, burada hər bir əşyası qoyulduğu kimi qalıb, mən də eləcə, necə əyləşdimsə bura, elə də qalxıram. Bilirəm ki, buradasınız. Ruhunuz şad olsun. Elə biz də. Nəyi necə qoymuşsunuzsa yerinə, elə hər bir şey də öz yerində qaldığı kimi davam edir. Amma həyat da davam edir. Hamımızın bir gün qovuşacağı gün mütləq olacaq. Kimi üçün tez, kimi üçün gec. Amma indi biz sizin dostlarınızın əyləşdiyi, sizi sevən insanların, sizin təkan verib efirə çıxardığınız, təkan verib səhnəyə atdığınız insanların yer aldığı o əyləncə dolu dünyanın reallığına, yəni studiyamıza qayıdırıq. Burada isə hər şey necə var? Elədir. Ruhunuz şad olsun. Əziz Oqtay Əliyev.